Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xoş gördük sizi. Həkim iş olaraq yenə də maraqlı mövzuyla qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Və mövzumuza keçməmişdən əvvəl isə həmişə olduğu kimi sponsorumuza təşəkkür edeyim. Sponsorumuz Dünya Göz Bakı Xəstəxanasıdır və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı gözüçü linzaların tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiya təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir daha təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına və maraqlı bir mövzumuz var əziz tamaşaçılarımız. Ətraflarda, yəni ayaqlarda, əllərdə olan deformasiyalar, əyriliklər, qısalıqlar çox zaman olur ki, anadan gəlmə və yaxud da sonradan travmalar nəticəsində qazanılmış olan bu deformasiyalar nədir, necə yaranır və onların aradan qaldırılması haqqında məlumat vermək üçün qonağımız artıq studiyamızdadır. Mən həkim mütəxəssisimizi təqdim edeyim. Bakı Şəhər Səhiyyə İdarəsinin baş travmatoloqu, hal-hazırda Hillsboro Medical Center-də fəaliyyət göstərən travmatoloq ortoped Ələkbər Həmidov. Doktor, xoş gəlmisiniz. Çox xoşdur sizi yenə də studiyamızda görmək. Keçən dəfə də tamaşaçılarımızın çox saylı suallarını cavablandırdığınız. Bu dəfə də əminəm ki, yenə də həmişə kimi çox faydalı məlumatlar ötürəcəksiniz tamaşaçılarımıza. Və aktual bir mövzudur, həqiqətən aktual bir mövzudur. O baxımdan ki, çox zaman bu əyriliklər olduqda ilk növbədə hansı həkimə müraciət edəcəklərini ilk əvvəl ayırd edə bilmirlər insanlar. Ona da bir aydınlıq gətirərik. Amma ilk əvvəl başlayaq, ümumiyyətlə bu əyriliklər, ətraflarda olan əyriliklər nədir, necə yaranır, səbəbləri nədir, yaranma səbəbləri? Ətraflarda olan deformasiyalar iki qrupa bölünə bilərlər. Bunların bir qrupu anadan gəlmədi. Yəni, ana bətnində bunlar formalaşırlar. Həmin əyriliklər, həmin deformasiyalar ana bətnində formalaşırlar. Və həmin deformasiyalarına da doğulurlar. Bunlar anadan gəlmədi. Amma ikinci qruplar, bu qazanılmışdır. Həyatda hər hansı bir travma nəticəsində, xəstəlik nəticəsində, aldığı zədə nəticəsində və yaxud da orqanizmdə böyümə zonalarının, böyümə sahələrinin qeyri-düzgün inkişaf etməsi nəticəsində həmin deformasiyalar əmələ gəlirlər. Yəni, bu iki qrup arasında fərq var. Bəzən də olur ki, birinci qrup olan xəstəliklər, elə həmin deformasiyalar müəyyən erkən dövrlərdə anadan olandan sonra tezliklə müalicə olunur və uzun müddətdə olunur. Bilirsən, orqanizmdə dölün vəziyyəti çox böyük rol oynayır. Yəni, hamiləlik dövründə bu orqanizmdə döl hansı vəziyyətdə olursa, hər hansı bir orqan sıxılırsa və yaxud da onun orada deformasiyası, inkişafı, embriyon dövrünün inkişafından asılı olaraq hər hansı bir orqanda, ətraflarda, o cümlədən qollarda, ayaqlarda, baldırda və yaxud da başqa bir segmentlərdə, hər hansı bir segmentdə müxtəlif əyriliklər əmələ gəlir ki, sonra uşaq həmin əyriliklə doğulur. Yəni, bu hamilə xanımın asılı olmayan səbəblərdən dölün yerləşməsi əsasındadır. Bəli, dölün yerləşməsi. Bunlara inkişaf qüsurları deyirlər. Yəni, inkişafın müəyyən dövründə hər hansı bir qüsur əmələ gəlibdir və uşaq bu deformasiya ilə, bu əyriliklə doğulur. Mən uzun müddət bir klinikanın baş həkimi işləmişəm, orada doğuş şöbəsi. Bəzən olurdu ki, elə doğuş günü məni çağırırdılar ki, burada ətrafın hamısı normada, ancaq bir ətraf inkişaf eləməyib. Məsələn, tutaq ki, hər hansı yuxarı ətrafın biri, demək olar ki, rudiment şəklində qalıb, heç vaxt inkişaf eləməyib. Və belə bir vəziyyət olur. Və yaxud da əyril əyağından doğulurlar. Genetika burada nə dərəcədə rol oynayır? Genetika çox böyük rol oynayır. İrsiyyət rol oynayır. Ata-ananın qoxum olması rol oynayır. Bunların hamısı. Bəzən də ana hamiləlik dövründə hər hansı bir infeksiyon xəstəlik keçirir. Həmin infeksiyon xəstəlik dölün inkişafında öz təsirini göstərir. Məsələn, müəyyənləşdirilib ki, uşaq serebral iflicləri, uşaq mərkəzi ifliclərin əmələ gəlmə səbəbi müəyyən dövrdə həmin keçilmiş infeksiyon xəstəliklərin nəticəsi kimi ola bilər ki, sonra həmin deformasiyalar
uzun müddət həmin öz izini buraxır, öz iz buraxa bilər insan həyatında. Əsas məqam var ki, mən onu əvvəldə də qeyd elədim ki, məhz ətraf ayaqlarda, əllərdə belə bu cür əyriliklər olduqda çox zaman insanlar hansı həkimə müraciət edəcəklərini bilmirlər, hansı ixtisas həkiminə. Bu haqda istəyərdim bir məlumat verərdiniz. Bu da çox aktual bir sualdır. Deməli, uşaq anadan gələn kimi o həmin valideyni də başa düşmək olar. Valideyn istəyir ki, tez bir zamanda mövcud olan deformasiyanı tezliyi ilə aradan qaldırsın. Lakin hər bir deformasiyanın aradan qaldırılması üçün onun optimal bir vaxtı var. Yəni, real vaxtı var. Əgər ondan tez və yaxud da gec olsa, bu aradan qalmır. Bəzən olur ki, məsələn, belə deyək də, biz elə deyirik, uşaq mərkəzi iflicləri ilk dövrlər uşaq anadan olanda bu uzun müddət uşaq nevropatologları tərəfindən müalicə olunmalıdır. Sümüklər formalaşmayıb, qığırdaqlar formalaşmayıb, orada ətraflarda olan deformasiyalar düzdür. Uşaq ortopedləri müəyyən qədər stabil fiksasiya sarğılarından istifadə edə bilərlər. Ancaq əsas müalicəni uşaq nevropatologları gətirirlər, müəyyən dövrə qədər. Müəyyən dövrdən sonra, əgər sümük tam formalaşırsa, sümükləşirsə, böyümə zonaları bağlanırsa və ətrafda hər hansı bir deformasiya qalırsa, onda bu müalicə artıq keçə bilər ortopedlərin sayəsində. Onda uşaq, həm uşaq ortopediya, həm də böyük ortopediya ilə məşğul olan həkimlər bundan məşğul olmalıdırlar ki, onlar korreksiya edici əməliyyatlar eləyirlər. Korreksiya edici əməliyyat sümüklərdə və yaxud da vətərlərdə olan problemin aradan qaldırılmasıdır. O korreksiya edici əməliyyatlar da yenə öz vaxtında olunmalıdır. Mən tamaşaçılarımızın nəzərinə çatdırım ki, bizim proqramımız canlı yayınlanır, əziz tamaşaçılarımız. Həkim işi, həkim Altxatəş Instagram səhifəmiz aktivdir. Suallarınız varsa mövzumuzla bağlı, yəni ayaqlarda, əllərdə deformasiyalar, əyriliklər, qısalıqlarla bağlı həm anadan gəlmə, həm də qazanılmış, sonradan qazanılma. Suallarınızı həkim Altxatəş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Bir daha təkrar edim ki, qonağımız Bakı Şəhəri Səhiyyə İdarəsinin baş travmatoloqu, hal-hazırda Health Baku Medical Center-də fəaliyyət göstərən travmatoloq ortoped Ələkbər Həmidovdur. Və doktor, davam elə, ortopedik xəstələr və ortopedik yəni deformasiyalar haqqında da istəyirəm məlumat verərdiniz. Nə deməkdir ortopedik xəstəliklər? Ortopedik xəstəliklər odur ki, bu müxtəlif xəstəliklərlə yanaşı, əzələ, dayaq sisteminin, dayaq hərəkət sisteminin müxtəlif qrup xəstəlikləri var. Məsələn, bunları göstərə bilərik biz. Polimiyetlərdir, uşaq mərkəzi iflicilərdir. Bunlar istər-istəməz ətraflarda olan deformasiyaların yaranmasına səbəb ola bilir. Ancaq ortopedik deformasiyalar ola bilər ki, həmin xəstəliklərin nəticəsində əmələ gəlsin və yaxud da ola bilər ki, hər hansı bir sonradan yaransın. Yəni, qazanılmış deformasiyalar, biz dedik. Məsələn, hər hansı bir şəxs əgər zədə alırsa, travma alırsa, bu travma vaxtında qeyri-düzgün müalicə olunursa, burada yalançı oynaqlar da əmələ gələ bilər, varus deformasiyaları da əmələ gələ bilər, valgus deformasiyaları. Bunlar tibbi terminlərdir, ətrafın içəriyə, bayra, əyilmələrə əmələ gələ bilər. Bəzən də ola bilir ki, ətraf tamamilə qısalır, yetişən qısalmalar əmələ gələ bilər. Həmin qısalmalar, onlar da artıq travmatoloji xəstələr yox, ortopedik deformasiyalar adlanır. Yəni, ətraf müalicə olunubdur, lakin qısa qalıbdır. Ətraf müalicə olunubdur, lakin əyri qalıbdır. Bax, bu əyriliklər həmin xəstələr üçün böyük kompleks yaradırlar. Həmin əyriliklərin aradan qaldırılması artıq travmatoloqlar tərəfindən deyil, ortopedlər tərəfindən olunmalıdır ki, onlar burada müxtəlif əməliyyatlar apararaq, müxtəlif cihazlardan istifadə edilərək, istər xarici fiksasiya aparatlarından, istərsə də xüsusi travmatoloji ortopedik aparatlardan istifadə edərək həmin deformasiyaların aradan qaldırılmasına, məsələn, qısalıqların aradan qaldırılmasına aradan götürə bilər. Bunlarla artıq travmatoloqlar deyil, ortopedlər məşğul olmalıdırlar. Bunlar ortopedik deformasiyalardır artıq, müəyyən qazanılmış ortopedik deformasiyalardır. Yalançı oynaqlar haqqında? Yalançı oynaqlar uzun lüləli sümüklərdə əmələ gəlir. Sahid sümüydü, bazı sümüydü, buz sümüydü, baldır sümüydü. Bu uzun lüləli sümüklərdir. Sümük diafizar hissəsi, yəni onun orta hissəsi. Başları yox, ancaq orta hissəsi sınır. Ya müalicə düzgün aparılmır və yaxud da qeyri-ixtisas həkimləri tərəfindən aparılır. Məsələn, travmatoloq deyil, bir başqa terapiyyət tərəfindən, cərrah tərəfindən aparılır. Bu zaman fragmentlər arasında interpozisiya olur. Yumşaq toxumalar keçir həmin sınıq nahiyələrinə. Sınıq nahiyələrinə keçəndə, belə biz kobud surətdə desək,
sümüğün birinin ucuyla bu uclar arasında başka toxma olduğuna göre artık burada əmələ gələn osteofitler, yani sümük hücreleri bir-birinle görüşə bilmirlər. Çünkü arada ayrı toxma olduğuna göre uzun müddet belə qaldıqda biçimə mümkün değil ve biçimədikdə bunlar yalancı oynaqlar əmələ gəlir. Həmin nahiyədə, həmin sınan yerdə müxtəlif hərəkətlər əmələ gəlir, patoloji hərəkətlər. Patoloji hərəkət əmələ gələn yerdə də artıq orada yalancı oynaqlar, pseudoartrozlar deyirlər ona, həmin oynaqlar əmələ gəlir. Əgər belə fəsadlarla da müraciət olunmuşdur sizə? Bu fəsadlarla müraciət həddən artıq çox olur, son zamanlar çoxdur. Ancaq bunun aradan qaldırılması mümkündür və çox asanlıqla bu müxtəlif əməliyyatlar aparılmaqla həmin yalancı oynaqlarının ləğvi əməliyyatları deyirlər bunlara. Həmin o yalancı oynaqları ləğv eləmək mümkündür. Və digər bir məsələ, bizə məsələn tamaşaçılarımız artıq başlayıb suallar ünvanlayır. Məhz ayaqlarda əyriliklərlə bağlı suallarımız çoxdur ki, neçə yaşında? Biz indi bir az sonra mən istəyirəm monitorun önündə sizin öz xəstələrinizdə icra etdiyiniz uğurlu əməliyyatların nəticələrini də tamaşaçılarımıza göstərəcəyəm. Mən bu sualları cavablandırmağınızı istəyərdim. Məhz neçə yaşda ayaq əyriliklərini aradan qaldırmaq mümkündür? Tamamilə mümkündür aradan qaldırmaq? Əgər söhbət əyri pəncəlikdən gedirsə birinci gündən. Uşaq 10-15 günlüyündə artıq 2 həftəliyində müraciət ediblər, əyri pəncəlik var. İlk dövrdə burada cərrahi əməliyyat lazım deyil. İlk dövrdə bunları yumşaq sarğılarla, yumşaq sarğılardan sonra biz keçirik gips sarğılarına, bir müddət dəyişilən gips sarğıları və bu vasitə ilə həmin əyri pəncəliklər aradan qaldırılır. Əgər əyri pəncəlik ağır formadadırsa və aradan qaldırmaq yumşaq gips və yaxud da gips sarğıları ilə mümkün olmursa, onda o zaman 3-4 yaşından başlayaraq, istənilən yaş dövründə əməliyyat eləyərək həmin əyri pəncəliyi aradan qaldırmaq mümkündür. Doktor, mən istəyirəm, biz bir görüntüyə baxaq, sonradan keçək monitor önünə, əziz tamaşaçılarımız. Hal-hazırda Health Baku Medical Center ilə bağlı bir video görüntümüz var. İzləyin, sonra mövzumuzə davam edəcəyik. Davam edir əziz tamaşaçılarımız. Bir daha nəzərinizə çatdırım ki, mövzumuz ətraflarda deformasiyalar, yəni ayaqlarda, əllərdə əyriliklər, qısalıqlar, onların düzgün aradan qaldırılması haqqındadır. Qonağımız Bakı Şəhəri Səhiyyə İdarəsinin baş travmatoloqu hal-hazırda Health Baku Medical Center-da fəaliyyət göstərən travmatoloq ortoped Ələkbər Həmidovdur. Suallarınız varsa mövzumuzla bağlı həkim alt xəttəş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Proqramımız canlı yayımlanır. Və görüntülərimizlə doktor biz davam edirik. İndi bu təəssüflər olsun ki, avtoqazaların da sahib azalmır, əksinə artır. Müasir dövrdə insanlarda yaranan deformasiyaların çoxuna səbəb aldıqları qəzalardır. Məsələn, gördüyünüz kimi, bu cür qəzadan sonra istər-istəməz hər hansı bir ətrafda travma baş verir. Həmin travma düzgün müalicə olunmursa, o zaman bu müəyyən deformasiyalarla nəticələnə bilər. Biz o barəyə sonra qayıdacaq. Ancaq indi mən sizə göstərmək istəyirəm, ən çox bizim qadınlarda problem yaradan varus deformasiyalarıdır. Bir çox müraciətlər olur. Görürsünüz, baldır nahiyyəsi aralanıbdır, yəni o abrazın deformasiya əmələ gəlibdir. Bu inkişafın müəyyən mərhələsində böyümə zonasının düzgün inkişaf etməməsi nəticəsindədir. İçəri tərəf tez bağlanır, bayır tərəf inkişaf edir və nəhayət varus deformasiyası yaranır. Burada görürsünüz, ikinci şəkildə biz əməliyyatı eləyərək ətrafın birini tamamilə deformasiya aradan qaldırılıbdır. Və üçüncü şəkildə bu deformasiya tamam yox olubdur. Nə gözəl. Bu deformasiya birinci ilə üçüncünün arasında
fikir verin. Həmin şəxsin xahiş edirəm sifətlərinə də fikir verəsiniz. Görürsünüz nə dərəcədə o həyatı çox gözəl, sevinçli bir vəziyyətdir. Sevinçli bir vəziyyət alıbdır və bu deformasiya tamamilə aradan qaldırılıbdır. Bəzən olur ki, mən bildim siz nə sual vermək istəyirsiniz. Bu ətraflara gel vuraraq ətrafın düzəlməsinə çalışırlar. İndi siz fikir verin, görün deformasiyada pəncə əyaqlar, aşağı ətraflar hansı nahiyyədən birbaşa çanaqdan tutmuş topuğa qədər aralıdır. Əgər biz bura hər hansı bir geli vurub doldursaq, həmin yuxarıki aralıqlar olduğu kimi də qalır. Ancaq siz axırıncı şəkildə görürsünüz, əyaq nədir küt, axıra qədər də tam düzəlmiş vəziyyətdədir. Bu deformasiya tamam aradan qaldırılır. Bu xəstənin neçə yaşı var? Bu xəstə bizə müraciət eləyəndə 22-23 yaşında xəstə idi, bizə müraciət elədi. Burada yaş o dərəcədə də önəmli deyil. Yəni, əriklərin düzəlməsində. İstənilən yaşda bu deformasiyaları aradan qaldırmaq mümkündür. Mən nəyə demək istəyirəm? Burada deformasiyalar, əgər əyrilik sümükdəndirsə, sümükdə də aradan qaldırılmalıdır. Yəni, yumuşaq toxumaya, hər hansı bir maddiyyən, o da var. Ancaq burada, bu vəziyyətdə bu birbaşa sümükdən qaldırılmalıdır əməliyyatının yolu ilə ki, bu artıq ömürlük bu adamın əyağı düzgün olsun. Nə qədər müddətdir? Mən özür istəyirəm, yenə o şəkilə qayıdardıq. Neçə müddətdən sonra bu cür görüntü? Hər ətrafın müalicəsi 3-4 ay vaxt aparır. Lakin kəsik burada yoxdur. Tam kəsiksiz, kiçik kəsiklərdən İlzarov aparatının kömək ilə aradan qaldırılır. Buradakı deformasiyalar. Ümumiyyətlə götürəndə 5-6 ay müddətinə bu cür deformasiyalar aradan qaldırılır. Amma bir məsələ də var. Bəzən bu deformasiyalar aradan qaldıranda biz onları 3-4 cm boylarını da uzadırıq. Bu necə baş verir? O da boy uzadanda bir qədər həmin müddət artır. Yəni, bu deformasiyalar tamamilə aradan qaldırmaq mümkündür. Bu cür xəstələr bizdə həddən artıq çoxdur. Və yaxud da indi mən sizə göstərim, baxın pəncənin vəziyyəti görün, birinci şəkildə pəncə hansı və bunun hər iki əyağı bu vəziyyətdədir. Hər iki pəncə, bu xəstə anadan gəlmə deformasiyadır, anadan gəlmə bu ortopedik xəstədir. Bu xəstə birinci barmağın əsası, daban, bir dənə dabanla birinci barmağın əsasında gəzir. Bu da əyağı altı fasiyanın daimi gərilməsi və gün ortaya qədər bu insan gəzə bilir. Gün ortadan sonra ağrıdan bu hərəkət, çünki pəncəyə tam yük düşə bilmir. Və biz İlzarov aparatının köməyi ilə kəsik aparmadan, bax, burada fikir verin, orada heç bir kəsik izi siz görə bilməzsiniz. Hansı tərəfdən baxsanız, aparatın köməyi ilə bu deformasiya tamamilə aradan qaldırılmışdır. Yəni, birinci şəkillə, axırıncı şəkilin arasında görün, çox böyük bir fərq var. Bunun ikinci əyağı da yenə əməliyyat olundu, bu deformasiyalı, bunlar bir-bir əməliyyat olunur. Bir ətrafda deformasiya tamam aradan qaldırılır, ondan sonra biz ikinci ətrafda deformasiyanı aradan qaldırılır. Və qeyd etdiniz ki, heç bir kəsiyə aparılmır, sadəcə dəliklərdən aparat vasitəsilə. Sadəcə dəliklərdən birbaşa sümüklərə düşürük və sümüğün üzərində müəyyən manipulyasiyalar hər hansı nöqtələrində olunmaq və aparat qoymaq yolu ilə tədricən aparatın vasitəsi ilə tədricən millimetr və yaxud da bir neçə dəfə burmağın hesabına ya xəstənin özünü öyrənilir, o özü eləyir, ya həkimin nəzarəti ilə o burulur və deformasiya tamamilə aradan qaldırılır. Yəni, aparat taxıldı, bu aparat haqqında da istəyərdim məlumat verərdiniz tamaşaçılarımıza. Ondan sonra aparat, nələrə diqqət olmalıdır, daim nəzarət altında olmalıdır? Aparat daim nəzarət altında olmalıdır. Çox zaman bunlar öz yaşayış yerində, biz deyirik, nəzarət altında olur. Aparat Gavril Abramovich İlzarovun ixtira elədiyi 50, keçən əsrin 50-60-cı illərində yaranmış İlzarov aparatıdır ki, biz ancaq çox zaman bundan istifadə edirik. Doktor, bizim bir tamaşaçımız zəng edib, belə bir sual ünvanlayıb ki, 11 il bundan əvvəl qolunda sınıq olub və indi hal-hazırda oynaqda problem var, digər oynaq kimi hərəkət... Yalançı oynaq, pseudartroz yaranıb. Yalançı oynaq əmələ gəlir. Baxmaq lazımdır, baxıb də ancaq orada. Yəni, onun həm rengenoloji şəklinə baxmaq lazımdır, həm xəstənin özünə baxaraq tam aradan götürmək mümkündür. Keçək mi növbəti monitor? Keçək, aparat deməli, dediniz ki, daim nəzarət altında olmalıdır. Aparat daim nəzarət altında olmalıdır. Aparatda müxtəlif nazik millər var. Həmin millərin dibləri daimi aseptik məhlullarla işlənməlidir ki, infeksiya düşməsin. Mexanizm ondan ibarətdir ki, sümüyə tədricən təsir eləməklə. Tədric etməklə mövcud deformasiya aradan qaldırır. Və bir də geriyə dönmək ehtimalı artıq 0 dərəcədir. Yox, geriyə dönmək ehtimalı yoxdur. Bu xəstələr bizim daimi uzun müddətli müalicə olunduqlarına görə bunlar daim bizimlə əlaqələr saxlayırlar. Ancaq burada əmələ gələn deformasiya, post-travmatik deformasiyadır. Fikir verin, nə qədər kəsiklər, çapıqlar var birinci şəkildə. Bu oğlanın qolunda osteomielit yaranıbdır sınıqdan sonra
dəfələrlə əməliyyat olunubdur və belə bir defə bu mil əyriliyidir. Əl mil sümünə tərəf əyilib, mil əyriliyidir. Həm də mil sümünün özünün kəskin qısalığıdır. Görün, dirsək sümüyü tamamilə öz uzunluğunu saxlayır, mil yox. Ona görə də biz qalıq mil sümüyünü aparat İlizarovun köməyi ilə uzadırıq. Uzatdıqdan sonra həmin deformasiya görün, aşağıdakı şəkillərdə yuxarıki deformasiya tamamilə aparat İlizarovun köməyi ilə aradan qaldırılırdı. Bu, post-travmatik deformasiyalardır. Ortopedik yox, post-travmatik. Travmadan sonra əmələ gələn deformasiyalardır. Doktor, siz hər dəfə gələndə sizin xəstələriniz bizə təşəkkür mesajları sizə yazırlar. Həm insan kimi, həm həkim kimi. Bizim üçün də çox sevindirici haldır, əlbəttə ki, çox xoşdur bizə də. Çox sağ olun. Digər bir sual ünvanıb tamaşaçımız ki, yenə də yaşla əlaqədar ki, yəni əgər yaşlı şəxs müraciət edirsə, onda da regenerasiya prosesi bərpa dövrü eyni... Regenerasiya prosesi, əgər sümükdə heç bir xəstəlik yoxdursa, sümük mineralları normal vəziyyətdədirsə, regenerasiya prosesi istənilən yaşda çox yaxşı gedir. Mənim 90 yaşında insan yıxılır, əyağını sındırır, bitişmirmi? Bitişir. Çox yaxşı. Regenerasiya odur. Bir yəni, müddət fərqi yoxdur. Yox, fərq yoxdur. Regenerasiya. Sümük xəstəliyi yoxdursa, osteoporoz yoxdursa, sümükdə regenerasiya prosesinə heç bir şey maneçilik eləyə bilməz. Osteoporozu varsa sizin yanaşma tərziniz necə dəyişir? Osteoporoz varsa birinci osteoporotik vəziyyəti aradan qaldırmaqdan ötürü müxtəlif dərmanlardan bir ay, iki ay yoxlama, nəzarət altında müalicə gedir. Sonra növbəti vəziyyətdə o əməliyyat olunur. Bu çox maraqlı bir xəstədir. Mən istəyirəm bu xəstə barəsində deyim. Fikir verin, xəstənin bir ətrafı Qarabağ müharibəsi 50-dir. Uzun müddət mənim nəzarətində olub. Bir ətraf yoxdur, amputasiya olunur. Mina aparıbdır. Qalıq ikinci ətrafda çox böyük çapıq toxuma var. Bu qoltuq ağaçları bu insan gəzdirməyibdir. Ancaq son zamanlar bir hansı ki sağ ayağı qalıbdır, sağ ayaqda deformasiya yaranır. Görürsünüz, ayaq nə dərəcədə əyilibdir. Və o məcbur olub ki, artıq qoltuq ağaçları ilə gəzsin. Və eyni zamanda protezdən istifadə eləyə bilmir bu adam. Protezdən istifadə eləyə bilmir. Çünki protezi ikinci ayaq dartılır yana və protezi əyir, sıxır, orada problemlər yaradır. Bu bizə müraciət eləyəndə biz bunu götürdük. Burada əlbəttə çox riskli bir əməliyyatdır. Yəni, mövcud bir ətrafda biz müəyyən bir qeyri-düzgün manipulyasiya həmin ətrafında yoxa çıxmasına səbəb ola bilər. İlizarov aparatı qoyuldu, heç bir kəsi aparılmadan 3 yerdən sümükdə olan sümük sındırıldı, kortikotomiya olundu belə desək və aparatın içərisində tədricən yavaş-yavaş bu deformasiya tamam aradan qaldırıldı. Nəticədə nə aldıq? Protezdən tamamilə istifadə eləyir, qoltuq ağacına tamam atdı və tam sərbəst bir insan kimi hərəkət eləyir. İndi də bu xəstəmizlə bizim əlaqələrimiz var, gəlir, gedir və orada heç bir əlavə deformasiya yoxdur. Bu da travmadan, odlu silah yaralanmasından sonra əmələ gələn deformasiyadır. Doktor, digər görüntümüzə keçməmişdən əvvəl mən bir sualımızı səsləndirəm, Instagram sualımızı. Tamaşaçımız qeyd edir ki, oğlumun ayağı 8 cm qısadır, topuqdan dizə qədər şişkinliyi və əyriliyi var. Yəni, aradan bu qədər qısalığı aradan qaldırmaq mümkündür. 8 cm qısalığı aradan qaldırmaq müasir ortopediya travmatologiyanın qarşısında heç bir problem deyil. Nə gözəl. Sümük müayinə olunmalıdır, ətraf müayinə olunmalıdır, xəstəyə baxılmalıdır, həmin uşağa baxılmalıdır və ya bu iki etapla bizdə bu yaxınlarda bir uşaqda Şamaxı rayonundan bizə müraciət eləmiş bir uşaqda 7 cm regenerat aldıq. 7 cm regenerat. Əgər burada 8 cm-dirsə, onu ya bir etapa, bir mərhələdə, ya iki mərhələ yolu ilə həmin xəstənin qısalığını tam aradan qaldırmaq mümkün. Sonradan yazıb ki, 15 yaşı var uşağın. Yəni, 15 yaş burada əks göstəriş, əməliyyatın aparılmasına əks göstəriş deyil. Deyil. Deyil, yəni əməliyyat aparıla bilər. Nə gözəl. Aparıla da bilər və həmin sümük uzanıb öz ikinci ətraf qədər ola bilər. Nə gözəl. Və görüntülərimizlə biz yenə davam edək. Anadan gəlmə valqus deformasiyası. Bu artıq anadan gəlmə deformasiyasıdır. Anadan gəlib, görürsünüz, əyağın birində bayra tərəfə əyilmə var. Bəyək biz göstərdik o cavan qızda. Orada varus deformasiyasıdır. Burada isə valqus deformasiyasıdır. Bu deformasiya daha ağır deformasiyalar sırasına aiddir. Görün, dizə qədər əyaq düz gəlir və dizdən sonra əyaq bayra tərəf gedir. Aparat İlizarovun qoyulur. Heç bir kəsik aparılmayıb bunun ətrafında, həmin aparatın köməyi ilə mövcud deformasiya tamamilə aradan qaldırılıbdır. Aparat məhz bud. Bud nahiyyəsinə qoyulur. Çünki burada əyrilik budun aşağı 3-də 1-nin hesabınadır. Budun distal başının hesabınadır. Bud sümüyünün böyümə zonası orada qeyri-düzgün inkişaf eləyibdir. Və
Ona görə də əməliyyat birbaşa orada aparılmalıdır. Biz orada aparmışıq, çox yaxşı nəticə almışıq. Diz oynağında da hərəkət tamamilə saxlanılardı. Nə gözəl. Çox xoşdur sizin belə uğurlu. Bilirəm ki, minlərlə belə əməliyyatlarınız var. Sadəcə bir neçəsini göstərir. Əməliyyatlarımız çox olub. Bu isə bazı sümüyünün sınığıdır. Fikir verin, İlzarov aparatının üstünlüyünü mən burada göstərmək istəyirəm. Qolunu açıb, ikinci şəkildə qolun bükür. Aparat ola ola. Bu travmadan bir həftə sonraki vəziyyətdir. Yəni, qolu açmaq və bükmək. Oynağın artıq dayanmasına imkan vermir bu aparat. Həm bazı oynağı işləyir, həm dirsək oynağı. Bükmək və açma öz fəaliyyətini göstərir. Bu da çox önəmlidir, çünki aparat çıxdıqdan sonra bu öz aktiv həyatına qayıda bilər. Çox ağır bir travmadır, çox ağır travmadır. Fikir verin, əl başqa vəziyyətdə qalıb, rentgenoloji olaraq sait sümükləri başqa yerdə qalıb. Heç bir əlaqələri yoxdur. Aşağıda görürsünüz, o əl tamamilə oradan çıxıbdır. Tam çıxıq, tam sınıq, saidin, distal ucunun tam çıxığı və sınığıdır. İlzarov aparatının köməyi ilə bu deformasiyada tamamilə aradan qaldırılıbdır. Tam aradan qaldırılıbdır. İmişli rayonundan gəlmişdi, çox ağır bir xəstəmiz. Hal-hazırda əlin fəaliyyətdədir, işləyir əli, çox yaxşı, tamamilə demək olar ki, heç bir qalıq əlamətdə olmadı. Nə qədər qaldı aparat? Aparat 4 aya qədər qaldı. 4 aya qədər qaldı. Sonra müxtəlif ortopedik fiksasiyadan, fiksatorlardan istifadə elədik. Ancaq hal-hazırda heç bir şeydən istifadə eləmir. Özü də ağır işdə işləyən bir yoldaşdır. Ara sıra bizim əlaqələrimiz var. Tamamilə aradan qaldırılmışdı. Burada da yeni baldırın distal ucunun sınıqlarıdır. Görürsünüz, nə bir sınıq, hər iki sümük. Həm sindesmoz dağılıb, həm baldır sümükləri sınıq aparat vasitəsilə artıq deformasiya aradan qaldırılıbdır. Sınıq fragmentləri hamısı ucucadır. Görürsünüz, o şəkillərdə də burada sümük arasında olan deformasiya aradan qaldırılıbdır. Və maraqlı bir xəstə Moskva şəhərindən bizə müraciət edibdir. Fikir verin, ağır formalı varus deformasiyası. Bu təmiz o şəkilli deformasiyadır. Yəni, əyaqların arası artıq o şəkilindədir. Burada həm önündən görünüş, həm arxadan görünüş. Pəncərlər diz oynağından bayra yıxılır. İndi axırıncı şəkildə siz fikir verin və axırıncı şəkildə müalicə olunmayan əyaq qabının altındakı 7 cm hündürlüyə fikir verin. Ayaq uzanıbdır. Yəni, bu əyaq həm düzəlibdir, həm uzanıbdır. Bu, deməli, xəstəmizdə artıq ikinci ətrafında müalicəsi başa çatıbdır. Bu yaxınlarda biz ona fizioterapevtik proseduralar təyin elədik. Yəni, bu vəziyyətdən bu vəziyyətə gəlməsi, bu da anadan gəlmə deformasiyadır. Yəni, inkişaf küsurudur, getdikcə anadan gəlmə deformasiyadır. Və bir məqamı mən burada vurgulamaq istəyirəm. Görürsünüz, əyaq pəncələri ikisi də bir-birinə qarşı baxır. Eyni zamanda rotasiya var. Əyaq həm deformasiyaya uğrayıb, həm rotasiyon deformasiya olunubdur. Pəncələr önü bir-birinə tərəf gəlir. Ancaq aradan qaldıranda deformasiyanı, onu da nəzərə alıb, həmin deformasiyalarda tamamilə aradan qaldırılır. Doktor, bizim bir tamaşaçımız sual ünvanlayıb ki, O şəkilli deyil, X şəkilli əyriliyi var. Onu aradan qaldıra bilərik. Bəli, aradan qaldırırlar. Bunlar X şəkildi oldu. Onlar, mən bəyək izah elədim, onlar valgus deformasiya sayılır, bunlar varus deformasiyası. Valgus deformasiyalarda çox rahat bu aparatların köməyi ilə aradan qaldırılır. Ancaq müəyyən vaxt tələb edir. Baxır deformasiyanın ağırlıq dərəcəsinə. Deformasiya nə qədər ağır olarsa, onun aradan qaldırılma müddətdə də bir o qədər dəfə uzana bilər. Digər görüntümüz də varmı? Digər görüntülər? Uşaqlara yox. Bu uşaqlarda olan deformasiyalar, bunlar varus deformasiyalarda, ancaq bunlar konservativ müalicə olunublar. Yəni, burada heç bir əməliyyat aparılmıyor. Yəni, yaşı müəyyən dövrünə qədər 6, 7, 8 yaşlı uşaqlarda bu deformasiyaların aradan qaldırılması müxtəlif ortopedik ləvazimatlar vasitəsilə olur. Biz bu uşaqların valideynləri bizə müraciət edəndə hər iki ətrafa xüsusi ortopedik ortezlər hazırlatdırdıq. Həmin ortezləri qeydilər, səliqəli valideyn də nəzarət altında qaldılar və o hansı hissələrdən ki, əyrilik getmişdi böyümə zonalarından, biz ora təsir elədik həmin ortezlərin vasitəsilə. Heç bir əməliyyat olmadan bu deformasiyalar tamam aradan qaldırıldı.
Yəni uşaqlar da müraciət edə bilərlər. Uşaqlarda 5-6 yaşa qədər bu deformasiyaların aradan qaldırılması tam əməliyyatsız mümkündür. Doktor, bizim son bir dəqiqəmiz var. İstəyəm son bir dəqiqədə də tamaşaçılarımızın tövsiyələrinizi, məsləhətlərinizi alardıq məsələ bu sahədə əyriliklərlə bağlı. Yəni bu cür əyriliklər olarsa, birinci vaxtında müraciət eləmək lazımdır. İkincisi, ortoped həkimlərimiz indi həddən artıq çoxdurlar. Böyük ortopediya travmatologiya institutu fəaliyyət göstərir. Həmin institutda da bizim gözəl həkimlərimiz var. Ortopedlərimizə müraciət eləmək lazımdır vaxtında. Məsələn, bu uşağı biz 2 ildən sonra biz heç cürə deyə bilmədik ki, biz bunu konservativ müalicə eləyə bilərik. Eləyə bilmərik. Ona görə vaxtında alınmış müalicə çox gözəl nəticə verə bilir. Doktor, çox-çox təşəkkür edirəm gəldiyiniz üçün, bu cür məlumatlarınız üçün. Çox sağ olun, yenə gözləyicisiniz. Və əziz tamaşaçılarımız, mən bir daha xatırladım ki, qonağımız Bakı Şəhər Səhiyyə İdarəsinin baş travmatoloqu, hal-hazırda Hels Baku Medical Center-də fəaliyyət göstərən travmatoloq ortoped Ələkbər Həmidov idi. İndi isə mən sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirmək istəyirəm və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miyopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı gözüçü linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, qlaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz.